Vladimir Putinin təşəbbüsüylə yanvarın 11-də Moskvada İlham Əliyevlə və Nikol Paşinyanla üçtərəfli danışıqlar keçiriləcək. Bu barədə RIA Novosti-yə Kremldən məlumat verilib. Görüşdə bu məsələlər müzakirə olunacaq. 9 noyabr 2020-ci il tarixli bəyanatın həyata keçirilməsinin gedişatının müzakirəsi, regionda mövcud problemlərin həlli ilə bağlı gələcək addımların müzakirəsi, hərbi əməliyyatlar nəticəsində zərər çəkmiş rayonların sakinlərinə yardım göstərilməsi, ticarət, iqtisadi, nəqliyyat əlaqələrinin açılması və inkişaf etdirilməsi. Bundan başqa, Vladimir Putinin İlham Əliyevlə və Nikol Paşinyanla ayrı-ayrılıqda söhbətləri nəzərdə tutulub.